Qarabağda böyük şəhərlərin və qəsəbələrinin baş planları ilə yanaşı ən xırda kəndlər belə plansız bərpa olunmayacaq. Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin sədrinin birinci müavini Namik Hümmətov, Ağdam, Füzuli və Cəbrayılın 5 kəndi və 1 qəsəbəsi üçün şəhər salma planının hazırlanması üzrə müsabiqə elan olunduğunu bildirib. Söz gedən müsabiqəyə 140 şirkət qatılıb. Komitə sədri Şərqi Zəngəzur və Qarabağ İqtisadi rayonunun işğaldan azad edilən ərazisinin də ümumi planının işləndiyini açıqlayıb. Avqustun 15-də ilkin müsabiqənin qalibləri müəyyənləşəcək və bundan sonra digər kəndlərin də beləcə ərazi planlaşdırma sənədləri hazırlanacaq. Ümumiyyətlə, ərazi planlaşdırma sənədləri, kəndlərin ərazi planlaşdırma sənədləri hazırlanarkən deməli, kəndlərin yerləşdiyi relyef, tarixi ənənələri və s. kimi məlumatlar toplanaraq ümumi layihə işlənilir və bu layihələrdə ərazi planlaşdırma sənədlərində həm memarlıq üslubları, həm bütün infrastruktur layihələr, sosial layihələr öz əksini tapır. Yəni, deməyim odur ki, istənilən xırda kiçik kənd olsa belə, orada bütün şərait yüksək səviyyədə yaradılacaqdır.